Heyman, yaprak döneri çok görmüşsün ama %100 yaprak döneri görmeyipsin. Şeyden şef gətirmişik məxsus döner. Həm şəhərimiz daha. Sən təsadüf bilsin ki seni bana yazan kader değilmi? Bir gecədə hayatım değişti. Elə avucasın. Abiman, burada hər bir şeyimiz vəzinləndi. Porsiyonlarımız 150 gram xalis ətdir. 5 gram, 10 gram da biz izafə qoyuq. Sandviçlərimizdə 120 gram xalisdir. Bu anasının sandviç dönərin həcmidir. Qəbilə bu iki tost oluna. Bunlar da ki, porsudurlar. İndi geyirik ki, tost eləyək. Bəh, bəh, bu salat qarışıq salatdır. Sosu da var bunun. Bu da sosunla. Nasıl dönersin burada? Əvvəlavə bu iki ət döneri vardı. Fuqlada toyuqları vardı. Biryan toyuq. Nəcür? Qol, qanat, toyuq özü budu. Məxsus mərinətinə. Nə zəfranı mı? Anası dönerçi nəzdi ki, 3 ilzat Türkiyədə dövrə görübdü və işləyibdi. Və tazalıqda gəlib şəhərimiz Təbrizdə dönerçi açıbdı, Nasir dönerçi adına kollen de yaprak döner verir. Gəldi qabağa, bu porsu döner rədi. Bu sandviç döner rədi. Bu məxsus saladıdır, qarışıq. Bu məxsus sosudur. Bəlavi ət döneri ki burada vardı, anasirin məxsus mərinəti ilə bud, qanat mahiçə və böh toyuq öz məxsus mərinəti ilə, zəfranı mərinəti ilə həmişə amadədir ki, eləyə bilərsiniz, gəlib sipariş verək. Anas, burada deyilirsən, kəsirsən. Özde sandviç dönerlerin kollen tost edirlər ha. Vəzni de sandviçlerin ətleri 120 gramdır, porsuları 150 gramdır. Anası, sen o sabiqə işindən deyicinin dostlara, mən bununla məşğul olurum. Təbən 15 ildir mən bu işləyəm, əzi xidmət. 3 il kollen Türkiyədə dövrə görmüşəm, İzmirdə, Antalya'da, Antep'də. 3 ildə Tehranın məruf restoranları, həm qismətli döner, pidelah məcud olmuşam, indi də böyük iftihar ki, öz şəhrimdə öz həm vətənlərimə xidmətlərində olaq. Həmlərin ağır olsun. Bu da məxsus sosu da anası. Anası, gəl bir düşürük. Bu salat, qarışıq salatıdır. O qarışıq. Bu rayqan. Tamam. Bu biberlər var ha? Tamam. Rayqan. O da rayqan. Bu sos? O da rayqan. Rayqan. Hər kim bizim adımızı verdi, bulan hamımızın rayqan verir. Tamam. O da sizin təxmin. Ağa, bu məxsus salat da adı, qarışıq da, dedim. Rayqanla, rübbə ənarına. Dərzim, plant çörəklər də məxsusdur ha. Nasir dönərçiyində adresi Vəliyəsridə, Pərminiyyət Samix yavanda, Quldi Samuz İşqahin rübərüsüdür. Orada fələcək Pərminiyyət Samix qərbidir. Burada ki, Qənnadiyyə Paça tərəf.